Salam, hər vaxtınız xeyir. Biz bu kanal izləyicilərimiz yeni bir həyətimizi sizə təqdim edirik. 2 sota yaxındır, 3 otaqdan ibarətdir. Belə bir həyəti var gördüyünüz kimi. Bu suyun xəttidir, su daimidir, 24 saat. Həyətdə trap qoyulub maşın xərçi yumaq üçün. Hamısı bütün şəraiti tam mövcuddur. Tam rahat girəsi 2 maşınlı həyəti var. Kəsən sizi ətraflı tanış edəyim. Buradan bu bizim kombi xəttimizdir, maşrut xətti yaxınlıqdadır, məktəb yaxınlıqdadır, mərkəzi bir yerdir, bütün kommunallar, qaz, çöp, su, kanalizasiya xətti, hamısı mərkəzidir. Keçən sizi övün çərisi ilə ətrafı tanış edəyim, gördüyünüz kimi pləkanımız belə aqvaydır, ara kəsimi orta, manalitdir, qoşa kubiklə inşa olunub, tam keyfiyyətlə tikilib. Bu girəcəkdən dəhlizimizdir gördüyünüz kimi. Tufaldan qoşadaşdır, orta ala kəsmə manalitdir. Buradan mətbəximizdir. Belə bir mətbəximiz var. Yer sıf oldu tamamilə. Buradan hamam otağımızdır. Belə bir hamam otağımız var. Gördüyünüz kimi. Buradan əlavə balon banka yığmağa, əşyaları yığmağa yerimiz var pləkanın altında. Gördüyünüz kimi burada da belə bir yekə bir qonaq otağımız var. Duvar kağızı alıcımız övrünə uyğun vurulacaq, yəni qiymətdə danışılacaq. Buradan bir kombi xəttimizdir. Geniş belə bir pəncərəsi var, onun arxasında yeri də var gördüyünüz kimi. Qoşa kubiklə inşa olunub, ara kəsmə manalitdir. Keçən siz ikinci mərtəbəyə də tanış edəyim. Qiymət video məlumat yerində olacaq, xahiş olun, kanala abunə olmağı unutmayasınız. Gördüyünüz kimi bizim pləkanımızdır, ikinci mərtəbəyə qalxanda. Otaqlar çox genişdir. Belə bir otağı var. Ərdə sorun səhvisi kvadratı 90-95 kvadratdır. Qiymət video məlumat yerində olacaq. Sənədlərimiz qubca çıxarışdır, tam sənədli qaydadadır. Bütün kanallar, mərkəzədir, qaz, çöp, su, hamısı mövcud. Müraciət edə bilərsiniz, bir görevlərimiz də var. Burada da eyvana çıxışdır. Belə bir eyvan var. Geniş bir eyvandır. Qiymət video məlumatı yerində olacaq. Xahiş olunur, kanala abunə olmağı unutmayasınız. Buyurub əlaqə saxlayın, mülklərimizin alınması ilə, satılması ilə. Allah satana da, alana da xeyir versin. Təşəkkürlər.